Respublikada tütünçülüyün elmi əsaslarla inkişafı və bu sahə üzrə yüksək sənaye potensialının yaradılması 20-ci əsrin 70-ci illərinin başlanğıcına təsadüf edir. Həmin illərdə həyata keçirilən uğurlu aqrar siyasət nəticəsində Azərbaycanda tütünçülüyün çox sürətlə inkişaf etməsi, bu sahənin böyük sənaye potensialının yaradılması, tütünçülüyün elmi bazasının gücləndirilməsi hesabına 1970-1980-ci illərdə tütünün əkin sahəsi 17 min hektar, istehsalının həcmi isə 60 min tondan çox olmuşdu. Azərbaycanda tütünçülüyün inkişaf etdirilməsi üçün əlverişli iqlim şəraiti, zəngin ənənə və potensial mövcuddur. Yüksək ixrac potensialına malik olan tütünçülük uzun illər diqqətdən kənarda qalsa da, son illər ölkə rəhbərliyinin təşəbbüsü ilə yenidən dirçəlməyə başlayıb. Bu gəlirli sahəyə maraq göstərənlərin sayı xeyli artıb. Dövlətimizin başçısının regionlarının mövcud iqtisadi potensialından səmərəli istifadə edilməsi ilə bağlı verdiyi tapşırıq və tövsiyələrə uyğun olaraq, son illərdə digər ənənəvi sahələr kimi tütünçülüyün inkişaf etdirilməsi istiqamətində də zəruri tədbirlər həyata keçirilmişdir. Tütünçülüyün inkişafı ilə bağlı İnkişaf TV-nin direktoru Nahid Cavanşıroğlu əməkdaşları ilə birlikdə tütünçülüyün ən çox inkişaf etdiyi Şəki, Qax, Zaqatala, Balakən rayonlarındakı tütün emalı məntəqələri və tütün zavodlarında oldular. Şəki, Qax, Zaqatala, Balakən rayonlarında yerləşən 4 Azərtütün emalı məntəqələrinin və 1 Azərtütün emalı zavodunun rəhbəri Ağamalıyev Cavid Yarıoğlu İnkişaf TV-yə belə məlumat verib. İşlədiyi gündən bugünə qədər tütünün daha da keyfiyyətli olması üçün heç bir kimyəvi dərman preparatlarından istifadə edilmədən tütün müəssisəsinin inkişafını daha da genişləndirmişəm və tütün istehsalı üçün bütün texnikaların olduğunu toxumlar Amerika və Braziliyadan gətirilir. Ümumi sahələrdə 3000, müəssisələrdə 700 nəfər işləyir. 262 qurutma kameraları və idxal olunan məhsullar Rusiya, Gürcüstan, Belarusiya ixrac olunur. Bu ildən Polşa, Yunanistana da idxal olunacaq. Gələcək layihələrdə 2020-ci ilə də istehsal planı hazırlanır. Töküm, gübrə tələbatı müəyyənləşdirilir. Hazırda təsərrüfatçılar tərəfindən də tütün tədarükü davam etdirilir. Azərtütün qax tütün istehsalı emalı müəssisəsi olaraq bu il qax ərazisində 605 hektar sahədə Virginia növlü tütün əkmişik, 15 hektarda da Berley növlü tütün sortlarının əkinin üstünlüyü vermişik. 43 fermerlə müqavilə bağlamışıq, hansı ki, bu güzəkli kreditlərini onunla təmin olunub. Ümumilikdə 51 fermer hal-hazırda Azərtütün qax məntəqəsində müqavilə bağlamışıq, amma 43-ü güzəkli kredit götürüb əkən fermerlərdə qalan hissəsi öz hesabına. Öz hesabına əkib, öz hesabına əkdiyi sahələrindən tütünü bizə təhvil verir. Biz də müəyyən sortlamalarla, müəyyən qiymətlə tütünü qəbul edirik. Artıq biz bu il iyun ayının 30-undan yaş tütün kütləsinin qəbuluna, tədarükünə start vermişik. Bu günə dək 1300 ton artıq yaş tütün kütləsi qəbul etmişik. Bəli, 1300 ton yaş tütün hal-hazırda müqavilələr bağlanıb, ötən illəri nümunə gətirim ki, Ukraynaya, Ukrayna Respublikasına elə qax tütün istehsalı məntəqəsindən birbaşa listovoy, yəni yarpaq şəklində tütünlərin satışını həyata keçirmişik. Qalan hissəsi ki, hansı ki, yüksək sortlar, bunlar yeri Zaqatala emal zavoduna, orada strips olunur, hansı ki, orta damardan təmizlənir onlar. Daha keyfi, bəli, təmiz mal digər ölkələrə ixrac olunur. Bəli, digər ölkələrə ixrac olunur. Deməli, hal-hazırda bugünkü gündə sahibkarlarınız, deyək ki, qahrəm ərazisində bir daha gətirən qurutmaya bura gətirdilər, ya başqa bir rayonlara aparırlar hal-hazırda qahrəmdən başqa? Yox, Azərtütün olaraq hal-hazırda 4 rayonda Azərtütün qurutma məntəqələri var. Şəki, Qax, Zaqatala, Balakən. O, ümumi yetişkənliyə görə maşınların çoxluğu, intensivliyi olduğu zaman biz rayonlar arasında o yaş tütün kütləsini bölüşdürdük. Hansı ki, bugün mən bayaq qeyd elədiyim kimi Şəkidə əlavə maşınlar var, orada kameraya yükləmə mümkün deyil, doludur. O maşınları mən qəbul edirəm qax tütün məntəqəsinə. Və bugünkü gündə, yəni işçi qüvvəniz neçə nəfərdir? Hal-hazırda bizdə 80-85 nəfər mövsümü işçilərdir.
Hansı ki onlar 5-6 ay müddətində tütün mövsümü ərzində işləyirlər. 26 nəfərdə müqavilə əsasında. Bəli, əmək müqaviləsi bağlanır onlardan 5-6 ay ərzində, bu da mövsüm ərzində çalışırlar. 26 nəfər də ştatda oturan işçilərdir. Daim işçilər. Belə deyək, ümumi kameranın sayılırlar. 60 ədəd. 60 ədəd qurutma kamerası var. Bu da imkan verir ki, bizə mövsüm ərzində 5500 ton normal istehsal gücünə malikdir. Bir kamera 7-9 ton arası yaş tütün kütləsi götürməyə qadirdir. Qurutma və bunu 168 saat ərzində 7 günə sərf edilir. Bu da 7 gündən tam qurudulmuş məhsul hazırdır. Yəni təxminən belə deyək də, bu gün yüklənirsə 7 gündən sonra bəli, 168 saat ərzində tam qurutma prosesi başa çatır. Evet, kameradan boşaldılaraq çeşidlənir. Çeşidləməyə verilir, preslənir. Bəli, o ayrılır birinci, ikinci, üçüncü növlərə ayrılır. Hansı ki keyfiyyət göstəricilərinə görə. Keyfiyyət göstəriciləri adlı preslərə vurulur. 1, 2, 3, 4, belə deyim ki, bizdə indi XK kimi, CO3 kimi, hansı ki aranjəvi tütünlər də üçüncü sort, misal üçün onların göstəriciləri var. Adlı preslərə vurulur, tək-tək. Sonra emal zavoduna təhvil verilir. Yəni, keçən ilinə, bu ilinə fərqli nə var? Bu ildə tütün keyfiyyəti daha yüksəkdir. Kameralardan çıxan tütünlər daha yüksək keyfiyyətlidir. Keçən ildə gətirilmiş 35 növlü tütün sortu, deyim ki, onlar bu ilki tütünlərə baxanda çox daha yüksək məhsullardır. Çox daha yüksək məhsullardır. Amma bu kameradan çıxışları çox zəifdir. Çox həddən artıq zəifdir. Belə götürürüm ki, 10-15% keyfiyyət göstəricisi vardırsa keçən il, bu il amma 70-73% keyfiyyət göstəricisi var. Siz də özünüz də şahidə olmuş tütünlər saralma prosesində normal saralma göstərilir. Qurumadan sonra daha keyfiyyətli tütün əldə olmuş olur. Və texniki maşınlardan ibarət neçə maşın ədədləriniz var? Məntəqə üzrə qalxı məntəqəsi 13 qazel markalı maşın var, hansı ki fermerlər bizə bugünkü, qabaqki gündən sifariş verirlər ki, sabah mən tütün tədarük edəcəm, yığacam. Və biz həmin saatda, bəli, həmin saatda, fermerin sifariş etdiyi saatda maşınlarımız sahədə olur və yükləyərək geri qaytarıb. Bəzi hallarda, məsələn ki, çatdırmayan zamanlarda fermerlər tütünü, ya deyək ki, məsələn ki, həmin dəqiqələr yağış ola bilər, bir anda hər şey baş verə bilər, ya da texniki maşın problemi ola bilər. Yəni, onun necə edir? Maşın göndərdiyimiz maşından, maşına yerləşməyən tütünlərə yenidən ikinci maşın ayırırıq biz o fermerə ki, hansı ki tütünü sahədə qalıbsa, dərilmiş şəkildə qalıbsa və onun məntiqəyə çatdırılmasını təmin edirik. Ya da özəl öz maşınları ilə gətirib çatdırılmalı. Bir neçə fermerimiz var, məsəl üçün öz özəl maşınları var, daşınmadan bizim daşınma xidmətindən istifadə etmirlər. Mənim, indi bir fermerlərin haqqında fikirlərimizi bildirək. Yəni, bugünkü gündə fermerlər, məsələn ki, hər il, yəni, bugün, bu il əkən fermerlər, gələn ildə, yəni, əkin əməkdaşlıq edirmi, ya bir il ərzində əkin mütarif edir? 10-12-13 ildir ki, demək olar ki, biz eyni fermerlərlə müqavilə bağlayırıq, hər ildə davamlı tütün əkinini həyata keçirirlər. Təbii ki, bura yenilərə də qoşulur, yeni fermerlər. İnşallah, gələcəkdə növbəti fikirləriniz, planlarınız, layihələriniz nə ola bilər? Əlbəttə ki, planlarımız gələcəkdə bu 30 ədəd yeni qurutma kameralar qurulmalıdır. Qaxda, bu il üçün nəzərdə tutulmuşdur. İkinci bəzi maliyyə problemləri ilə əlaqədər 60 kameradır. 60 kameradır. Gələn ildə olacaq bu kameralar sayı 90. Biz 400... Yəni 30-a da ehtiyacınız var. Əlbəttə ki, var. 405 hektarda tütün əkini həyata keçirmişsə, gələn bu hektar olacaq 600-700 hektar. Bu da əlavə fermerlərin cəlb olunması, məntəqəyə əlavə işçilərin işləməyini maraqlaması və bir daha həqiqətən rayonlarda işin sürətlə girməsi, inkişafa, bir daha inkişafa bağlı olan bir... Bu layihə tam hazırlanıb, proyekt tam hazırlanıb, yeni kameralar, əlavə ambardır, əlavə çeşidləmə zolaqlar. Bu ərazidədir ya başqa bir ərazidir? Bəli, bu ərazidir. 3 hektar 66 sot ərazi var burada. Kifayət qədər yer var ki, 30 ədəd kameramızı yerləşdirək, əlavə ambar binasında, çeşidləmə zolağında əlavə edək bura. Yəni, sklat ambarlarımızda. Bəli, 2020-ci il üçün
Tam hazırdır bu proyekt. Yani ki bu mövsüm yekunlaşdıqdan sonra qurum işlərinə başlanacaq. Gücü necə? Enerji gücü belə deyim, hər kamera üçün 7.5 kilovatlıq motor orada bəli motor işləyir. Yəni o sərf olunur əlbəttə ki. Enerji sərf olunur. Bu işığın gücündən sərf olunur. Bəli, yox, qaz. Qaz. Qaz da var. Bəli, hər bir quru 1 kilo quru tütün üçün sonunda 8 kub metr qaz istifadə olunur. Bəli. Hər kamerada hər 1 kilo quru tütün üçün. Həm qaz istifadə olunur, həm işıq enerjisi. Hörmətli tamaşaçılarımız, biz hal-hazırda Qax rayonunun tünün emal səhifindəyik. Hal-hazırda fəaliyyətinin əsasını sizə göstəririk, presləşdirməsini. Burada seçilmə aparılır. Seçilmənin əsası burada növ seçilməsi var. Tam qurulmuş ya da qurulmamış bitkilərin seçilməsi, aparılması gedir. Olar mı bir dəqiqə sizə? Bəli. Özünü təqdim edeyim. Ehsanova Ramilə. Hal-hazırda indi siz burada gördüyünüz işiniz nədir? Biz tütünü çeşidləyirik burada, çeşidləri ayırırıq. Bəli, bəli. Və seçəndən sonra məsələn ki, hansıları ayırırsınız və hansıları hara ayırırsınız? Burada birinci, ikinci sortları götürürük. Dördüncü sortu ötürürük qabağa. O dörddür. Birlə üçü arxaya yığılıq yaşayır. Arxaya yığılsın. Bəs bunlar ixraca gediləcək ya bunlar gedəcək? Hamısı gedəcək. Hamısı gedəcək. Bəli. Ancaq fərqli olaraq növbə növbə. Bəli, bəli. Çeşid-çeşid gedəcək. Bəli. Və bugünkü gündə burada gördüyü işlərindən narazılığınız var mı? Yox, yox. Çox razıyıq. Yaxşıdır işlərimiz. İşləriniz yaxşıdır. Bəli. Yəni saat neçədən gəlirsiniz və neçədən çıxırsınız? 9-da gəlirik. Saat 6-da, 7-də belə işimiz başa çatır. Yəni işin başa çatır. Bəli. Yəni hər gün işdə olursunuz? Bəli, bəli. Hər gün istirahət günlərimiz də olur. Təşəkkürlər. Minnətdaram. Bəli, hörmətli izləyicilərimiz, biz Qax rayonunda olduğu kimi və insanların gördüyü işlərini mən sizə bir daha diqqətliliklə göstərdim. Və hal-hazırda biz zavodun içində sizə çəkdik, göstərdik və orada da yenə də burada insanlar işləməyini davam edirlər.